Yəqin ki, neçə gündür həm sosial şəbəkələrdə, həm də televiziyalarda fenomenə çevrilən əlini hamınız tanıyırsınız. Bizə bugün gəlmişik, bir də soruşaq. Niyə eləmişdin o çıxışı? Mən saat məktəbdə 4-də girirəm, 8-də sıxıram. Biz böyük adamlardan zəcəm. Mən istəyərdim ki, şeydir, ikinci simən olum. Mən bu məktəbdən getmək istəmirəm. İstəyirəm ki, qəşək olsun, təhsili soxalım, böyük adam olum da. Ümumiyyətlə, sən kim olmaq istəyirsən böyüyəndə də görürüm, hələ bu arzularından danışmadın. Zaman göstərəcəyəm, amma mən nazir olmaq istəyirəm. Nə, hansı nazir olmaq? Yəni, təhsil nazir. Korpus təkilsə, məncə daha yaxşı olar. Axşamın sümənə orada ləğv olar. Həm də ki, uşaq sıxlığı azalar. Bütün müəllimlərimə çox razıyam, çox gözəl dərs keçirlər. Yaxşı onlar bizim müəlliməmizdir. Siniflər azdır, bizə idman zalı biraz balacadır. 6-cı gün dərs olmasını istəyərdim. Beşinci sinifdə oxuyuram. 6-cı gündə mən də istəmirəm dərs olmasın. Kollektivimiz sertifikasiyadan çox yüksək bal toplayan müəllim kollektividir və biz müəllim kollektivi olaraq əlimizdən gələni əsirgəmirik. Bizim sadəcə istəyimiz ondan ibarətdir ki, biz şagirdlərimizə daha keyfiyyətli, daha əl çatan olmaq üçün bir balaca sinif otaqlarının sayının çox olmağını çox arzulayardıq, istəyərdik. Paytaxtın Sabunçu rayonunda yerləşən Xankəndi şəhəri 4 nömrəli tam orta məktəb Bakı şəhəri üzrə təhsil idarəsinin balansına yeni verilib. Şagird sıxlığı ilə bağlı qeyd olunan Bakı şəhəri 338 nömrəli tam orta məktəb üst növbəli iş rejimində fəaliyyət göstərir. Məktəbdə tədrisin təşkili diqqət mərkəzindədir. Bununla əlaqədar Bakı şəhəri üzrə təhsil idarəsinin nümayəndələri məktəbdə olub. Məktəb rəhbərliyinə, tədrisin təşkilinə, eyni zamanda dərslərin aparılması məsələlərinə diqqətin artırılması bir daha tapşırılıb. Aparılan təhlillərin nəticələrinə uyğun olaraq məktəb infrastrukturunun yenilənməsi ilə bağlı və müvafiq təkmilləşdirmə işlərinin görülməsi ilə bağlı məsələlərə baxılması nəzərdə tutulur. Paytaxtın ümumi təhsil müəssisələrində infrastrukturun yenilənməsi və məktəb şəbəkəsinin genişləndirilməsi ilə bağlı dövlət tərəfindən davamlı tədbirlər və sosial inkişafa xidmət edən proqramlar həyata keçirilir.